Yazda insanın immün sistemi zəifləmiş olur və bu səbəbdən məhz yazda biz virus və soyuqdəymə xəstəliklərinə daha tez-tez tutuluruq. Bu səbəbdən yazda immuniteti mütləq möhkəmləndirmək lazımdır. Yəni koronavirusun tüğyan etdiyi dövrdə bu xüsusilə aktual məsələyə çevrilir. İmmuniteti möhkəmləndirmək üçün ilk növbədə tam dəyərli qidalanmaq lazımdır. Bütün pəhrizlərə stop deyin. İmmun hüceyrələri adından məlum olduğu kimi globulinlərdən ibarətdir. Yəni zülallardan ibarətdir. Bu səbəbdən qidalanmada zülallarla zəngin olan məhsulların miqdarını artırın. Bu ilk növbədə ət, balıq, yumurta və süd məhsullarına aiddir. Zülallardan əlavə, immunitetin normal səviyyədə olması üçün bizə bəzi vitamin və minerallar da lazımdır. Dietoloqlar immun sistemimiz üçün ən faydalı məhsulları təyin edib. Bu məhsullarla tanış olaq. İstənilən göyərtilər vitamin və mineralların ən zəngin mənbəyidir. Yer kökü karotinoidlərin zəngin mənbəyidir. Karotinoidlər orqanizmdə A vitamini çevrilir. Qoz, fındıq, badam, püstə, əvəz olunmaz omega 3, omega 6, yağlı turşular, Y vitamini, sink, selen və mislə zəngindir. Kətan toxumu, çiya toxumu, küncüt, balqabaq və günəbaxan tumları omega 3, omega 6, Y vitamini və bir çox minerallarla zəngindir. Kələm, A və C vitaminləri selenlə zəngindir. Dəyərli izləyicilərim, daha bir videonun sonuna gəldik. Bu məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, videonu bəyənməyi və paylaşmağınızı xahiş edirəm.